Səməd Vurğun, Yanğın. Dağların qoynunda gözəl bir şəhər, axşamdan bəridir od tutub yanır. Bir matəm paltarı geymiş üfüqlər, tüstülər ah çəkib göyə dayanır. Kükrüyüb axdıqca uğursuz külək, yanğının alovu yayılır göyə, gecənin geydiyi o qanlı köynək dil açır, vətənin bağrıyam deyə. Göyə lərzə düşür bomba səsindən, dağlar da titriyib gəlir baş-başa, bu yanan şəhərin od nəfəsindən ölüm rəngi çökür torpağa, daşa. Bu qanlı səhniyə heyran qalmayın, mən öz gözlərimlə görürəm bunu, görürəm ilk dəfə ulduzun, ayın alovlar içində boğulduğunu. Baxıram heyrətlə yanan gecəyə, qəlbimi bir qara üşütmə kəsir, buludlar gəldikcə pəncə-pəncəyə, elə bil varlığın ürəyi əsir. Yanır gözəl şəhər, o gözəl əsər, soruşun varlığın günahı nədir? Həyat müjdəsidir hər doğan səhər, bir anlıq saadət, bir qərinədir. Gözəllər dolmadan hüsnə, cəmala, yanır od içində min incə pəri, bəlkə də yetməmiş dünya kəmala, bəlkə də görmüyür bu dəhşətləri. Xeyr, yumulmamış zamanın gözü, xeyrxah yaranmış dövranın əli, boğa bilməmişdir gecə gündüzü, insan yer üzünə şöhrət gələli. And olsun günəşə, ey gözəl səhər, and olsun sevdiyim o dilbər qıza, siz ey od içində yanan körpələr, and olsun müqəddəs məzarınıza, yerə batdısa da sizin kamınız, yerdə qalmayacaq intiqamınız. Gəlin alay alay, gəlin nəsillər, hamınız bir nəfəs, bir ürək kimi, qoy qılınc qurşasın aylar, fəsillər, yaraq buludları bir şimşək kimi, amandır, matəmə batmasın səhər, şəfəqdən don geysin yenə də göylər.